Mənim 40 yaşım var. Kifayət qədər böyük bir nailiyyətlər qazanmışam, amma həyatımın ən mürəkkəb, ən çətin missiyasını mən valideyn olmaqda, ata olmaqda başa düşürəm. Gələcək sosial statusundan, gəlirlərindən asılı olmayaq, sadəcə həqiqətən ləyaqətli bir insanlar böyütməkdir. Bu ən çətin işdir. Cəmiyyət qarşısında məsuliyyət daşıyırsan onlara görə. Doğum evində olan uşaqlar doğulanda heç kim bilmir hansı onlardan rəssam olacaq, hansı siyasətçi olacaq. Onlar hamısı eynidir. Onları dəyişən, yaxşı və ya pis edən bizim onlara münasibətimiz və ya münasibətsizliyimizdir. Uşaqlar üçün deyilən ən maraqlı və yadda qalan sözlərdən biri odur ki, atanız bütün dünyanı güldürür, sizi də güldürür. Amma uşaqları mən güldürə bilmirəm. Ona görə ki, onların da çox yüksək yumorisi var. Onlar əksinə özləri mən güldürürlər. Suallar olur. Çalışıram o suallara cavabınızı qoymayayım. Mənə elə gəlir ki, mənim cavablarım onları daha xeyirli və daha doğru bir nəticə gətirər. Uşaqlarla vaxtınızı keçirin. Ona görə ki, dünyada sizdən çox onları istəyən yoxdur. Və onlardan çox sizi istəyən yoxdur. Ata-bala challenge-a qoşulun.